Azərbaycan Milli Qeyri-Hökumət Təşkilatları Forumu Azərbaycan-Ermənistan sərhədinin Tovuz istiqamətində baş verən təxribatla əlaqəli bir sıra qurumlara etirazını bildirib. Bunu CBC-yə müsahibəsində forumun prezidenti Rauf Zeyni deyib. Onun sözlərinə görə müraciətdə BMT-nin qəbul etdiyi qətnamələrin yerinə yetirilməsi tələb olunub. Biz də BMT-nin baş katibinə, Minsk qrupunun həmsədr ölkələrinin prezidentlərinə Milli Qeyri-Hökumət Təşkilatları Forumu olaraq 700-dən çox təşkilatı özündə birləşdirən bir qeyri-hökumət təşkilatı forumu olaraq müraciət eləmişik ki, nəhayət beynəlxalq hüquqda qayda-qanun yaradılsın və işğalçıya qarşı sanksiyalar tətbiq olunsun, işğalçı haqqında həqiqətlər bütün beynəlxalq ictimaiyyətə çatdırılsın və Azərbaycanın torpaqları Ermənistan işğalından azad olunsun. Sıralarında 730 qeyri-hökumət təşkilatını birləşdirən qurum həmçinin iyulun 14-ü minlərlə insanın Azərbaycan ordusuna, Ali Baş Komandana və dövlətə dəstək məqsədi ilə keçirilən izdihamlı yürüşü ixtişaşı çevirmək istəyən şəxslər haqqında da bəyanat yayıblar. Bu tip bəyanatı hərbi yönümlü qeyri-hökumət təşkilatları da yayıb. Bu bəyanata 16 ictimai birlik qoşulub. Bir qrup Azərbaycan idmançısı da Azərbaycan ordusunu və Ali Baş Komandan İlham Əliyevi dəstəklədiklərini bildirərək bəyanat yayıblar. Qarabağı geri qaytarmağında mütləq hamımız iştirak edəcəyik. Bizdə bizim Ali Baş Komandanın İlham Əliyevin çağırışı lazımdır ki, bir sözü lazımdır ki, birdəniyə kimi bizim bütün idmançılarımız onun ardıca, yəni dediyi yola, dediyi məqsədə həmişə yəni nail olsunlar. Gənclər təşkilatları da məsələ ilə bağlı hüquq mühafizə orqanlarına müraciət ediblər. Müraciəti 55 ictimai birlik imzalayıb.